37 şehidin üzünü bir-bir kızın baxın, kardeşin axtarın. En tercihli, en çetin vaxtı birisi satılır. Yaxınlaşanda kardeşinin, heç kim hamı deyib ki, o senin kardeşin değil. Elini belə götürür, baş parmağından onu tanıyıb. Deyəndə ki, niyə sən o baş parmağından sən kardeşi tanıyırsın? Ola bilməz ki, odur. Analiz verək, deyib bu mənim kardeşimdir. Eğer dəqiq bilmək istəyirsinizsə, kardeşimin kürəyində Azərbaycan bayrağı var tatudan. Onu çöndərim, bax. Asla-asla çöndərim. Məlum məsələ, neytralda qalan bir şey, nə vəziyyətdə olduğunu siz gözə bilirsiniz. Onu qaldırıldı kürəyin, siləndə palçıqlı olub kürək. Belə siliblər siləndə. Altından göy tatı bayrağı, aypara, ulduz.